Bu bir növ bizim borcumuzdur. Bir-birimizi qorumalıyıq, məsuliyyətli davranmalıyıq. Sağlam gələcək üçün bu çox vacibdir. Elə sağlam gələcək demişkən, biz həm də gələcəyimiz olan uşaqlar qarşısında məsuliyyət daşıyırıq. Amma əfsuslar olsun ki, bəzən müəyyən səbəblərdən bunu biz dərk eləmirik. Valideynlər var ki, uşağı dünyaya gətirir, lakin onu böyüdüb başa çatdırmaqdan imtina eləyir, övladını himayəyə verir. Məsələ hər zaman diqqətdə olub, bu günlərdə isə bununla bağlı yeni bir plan hazırlanır. Elə qonağımız Dost Agentliyinin övladlığa götürmə və valideyn himayəsinə məhrum olmuş uşaqlarla İş Departamentinin direktoru Cavid Şahmalıyevlə bu plan haqqında danışacağıq. Sabahınız xeyir Cavid müəllim. Cavid müəllim, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin hazırladığı ailə inkişaf planı özündə nələri ehtiva edir? Bu haqda bizə ətraflı geniş məlumat verərdiniz. Mən ilk öncə hər birinizə təşəkkür edirəm. Bu mövzu ətrafında müzakirə açdığınız üçün bu cümə səhəri qeyd etmək istərdim ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi COVID-19 şəraitində övladlığa götürülmüş və o cümlədən valideyn himayəsindən məhrum olmuş uşaqlara yönəlik bir sıra mütərəqqi cavab tədbirləri həyata keçirmişdir. Və bu tədbirlərdən də ən önəmlisi pandemiya müddətində o dövrdə ki, deməli, uşaqlar hansı ki, dövlət uşaq müəssisələrində təhsil alırlar. Həmən uşaqlar pandemiya müddətində təhsildə yaranmış tətil ilə əlaqədar bir sıra uşaqlar ailələrinə qaytarılmışlar müvəqqəti olaraq tətil müddətində və Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi valideyn himayəsindən məhrum olmuş uşaqlara görə, onların uçotuna görə cavabdeh bir qurum olaraq baxmayaraq ki, bizim nazirlik bu sahədə yenidir, yəni ötən ilin noyabrın 1-dən etibarən övladlığa götürmə barədə tam səlahiyyətlər verilib Əmək Valideyn Sosial Müdafiə Nazirliyinə. Valideyn himayəsindən məhrum olmuş uşaqlarla bağlı isə onların uçotunun səlahiyyətləri bizə verilmişdir. Biz nə etdik? Biz qərara gəldik ki, təbii ki, Əmək Valideyn Sosial Müdafiə Nazirinin əmri əsasında qərara gəlindi ki, bu müddəti fürsət bilək, bu uşaqlar evlərinə qaytarılmışkən bunların ailələrinə dəstək olaq, sosial müdafiəsini gücləndirək və bu uşaqlar pandemiya bitəndən sonra, məsələn, təhsil açılandan sonra artıq müəssisələrdə yox, ailələrdə yaşamağa davam eləsinlər. Yəni, həmən valideyn himayəsindən məhrum olmuş uşaqların ailədə yaşamağının davam olması üçün ailələrə dəstək verək. Bu məqsədlə də Nazirliyimiz tərəfindən bir sıra tədbirlər görüldü. İlk öncə biz Beynəlxalq Təşkilat, UNICEF-in Azərbaycanda nümayəndəliyi ilə bir əməkdaşlıq şəraitində həm regiondakı UNICEF-in, UNICEF Azərbaycanın regionda, məsələn, Gəncədə, Ağcabədədə, Şirvanda inteqra edilmiş xidmətlər layihəsinin sosial işçilərini biz cəlb elədik bu prosesə və təbii ki, UNICEF Azərbaycanın texniki dəstəyi oldu bu prosesdə ki, biz bütün ölkə üzrə deməli, qiymətləndirmə prosesinə başlaya bilək. Bilirsiniz ki, hal-hazırda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən 63 rayonda 570 ailədə 828 uşağın qiymətləndirilməsi, fərdi qiymətləndirilməsi prosesi keçirilir ki, biz həmi hər bir ailəyə səfər etdik, əvvəlcə onları yardım paketləri ilə təmin etdik ki, bu qısa müddətdə ki, uşaqlar sizə verilib, o ailələr uşaqlarını müəssisəyə vermişlər, az təminatlığa görə, hansısa bir faktora görə, biz qərara gəldik ki, bu qısa müddətdə həmin ailəyə yardım olmaq üçün ilkin növbədə UNICEF, Azərbaycan Nazirliyimiz və Asan Könüllülərlə birgə bütün rayon üzrə bu paketləri onlara payladıq. Bu yardım paketləri idi. Bu paketlər keçən ay və bu ay davam eləyəcək onlara verilməyə ki, ilkin ehtiyac aradan götürülsün. Əgər uşaqların qida ehtiyacları varsa, əgər ailədə hansısa bir maddi ehtiyac varsa, onu onlarla aradan qaldırsınlar və daha sonra isə institusional yanaşma başladı artıq. Yəni həmin ailələrdəki uşaqlar bir-bir qiymətləndirilməyə başlandı. Uşaqların müəssisəyə düşmə səbəbləri öyrənilir. Hal-hazırda bizim komanda tərəfindən nə üçün, hansı səbəblərdən bu uşaq müəssisədə böyüyür və həmin ailəyə hansı dəstək lazımdır. Əgər ailədəki böhran faktorlarını müəyyənləşdikdən sonra biz ailə ilə birlikdə həmin böhranın aradan qaldırılması, yəni ailənin az təminatlıq faktorundan aradan qaldırılması istiqamətində ailə inkişaf planları hazırlayırıq. Bu individual inkişaf planlarıdır. Hər bir ailənin özünə məxsus inkişaf planı olacaq və bu inkişaf planları həyata keçirilməsinə Əmək və Əhalinin Müdafiə Nazirliyi, Sosial Müdafiə Nazirliyinin yerlərdəki, yəni Dövlət Məşğulluq Xidməti, Dövlət Sosial Müdafiə Fondunun yerlərdəki
ki, şöbələrində artıq təyin olmuş əməkdaşlar var ki, onlar bu inkişaf planlarının icrasının həyata keçirilməsinə cəlb olunacaqlar. Burada söhbət nədən gedir? Həmin ailələrə ünvanlı sosial yardımların təyin edilməsi, əgər uyğun gəlirsə, həmin ailələrə məşğulluqlarının təmin edilməsi, özünə məşğulluq proqramlarına cəlb edilmə və yaxud da ödənişli işlərə cəlb etmə və yaxud kurslara cəlb etmə, psixososial dəstək, o cümlədən də dost agentliyinin övladlığa götürmə departamentinin mütəxəssisləri tərəfindən davamlı olaraq sosial, psixoloji və hüquqi konsultasiyaların verilməsi. Bütünlükdə bu görülən tədbirlər bax bunu əhatə edir. Aha, yəni uşaqlar öz valideynlərində qaldıqca, Cavid müəllim, mən belə başa düşdüm ki, yəni davamlı olaraq ailələrə yardım göstəriləcək. Yəni necə? Belə bir yanaşmada elə bil beynəlxalq praktikada ailələrə gücləndirilmə deyilən bir yanaşma var. Yəni biz həmin ailələri qiymətləndiririk, müvəqqət bir plan tuturuq, məsələn 6 aylıq, 1 illik plan və bu planın hədəfi ailəni özünə yetərliliyə gətirib çatdırmaqdır. Yəni artıq 1 ildən sonra həmin ailələr dövlətin yardımına ehtiyac olmayacaqlar. Çünki onların özünə məşğulluq imkanları yaranacaq, ailədə gəlirlilik artacaq. Ailədə əgər məsələn hansısa valideynin bacarığı yoxdursa, biz onları kurslara cəlb eləyəcəyik və beləliklə insanların yardımdan asılılığı azalacaq. Yəni ünvanlı sosial yardım belə onlara müvəqqəti, sadəcə həmin prosesdə, məsələn, kirayə çox pis bir vəziyyətdə qalırsa, biz onunla ünvanlı sosial yardım ayıracaq, hələ ki işləyə bilmir, hələ ki iş bacarıqları yoxdur. Ünvanlı sosial yardımla o ilkin qida kirayə ehtiyaclarını ödəyəcək, həmin müddətdə uşaq gözəl bir evdə qalacaq, yəni müəssisədə yox, evində və 6 aydan, 7 aydan sonra, onda hansısa bir məşğulluq bacarığı yaranandan sonra, artıq özü gəlir əldə edə biləndən sonra, bizim plan 1 ilin tamamında, il yarımın tamamında da hədəfinə çatacaq. Buna deyərlər özünə yetərlilik. Bu günləri dünyanın inkişaf etmiş ölkələri ailələrə dəstək yönümlü tədbirlərin əsas indikatoru ailələrin sonunda özünə yetərliliyə çatmasıdır. Yəni bunun üçün də biz təbii ki beynəlxalq təcrübədən istifadə elədik. UNICEF Azərbaycanın Azərbaycandakı nümayəndəliyidir. Bizə bu barədə beynəlxalq konsultant, beynəlxalq təlimatçılar, o cümlədən də alətlər, yəni case management alətlərinin modellərini təqdim elədi. Aha, Cavid bəy, bayaq qeyd elədik ki, az təminatlılıq səbəbindən uşaqlarını himayə verirlər. Bəs daha hansı səbəblərdən valideynlər daha çox uşaqlarını dövlət müəssisələrinə verir? Əslində, valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün nəzərdə tutulmuş dövlət müəssisələrində olmalıdır heç bir valideyni olmayanlar. Hər iki valideyni cəza çəkmə müəssisəsində olanlar və yaxud da bir valideyni cəza çəkmə müəssisəsində olub, bir valideynin əlilliyi olan uşaqlar gedib ora düşməlidir. Və yaxud da valideynlər uşaqlarına baxmaqdan imtina etdikdə, bu klassik valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün, yəni uşaqların valideyn himayəsindən məhrum olma növüdür. Amma nəzərə alsaq ki, Azərbaycanda bir sıra ailələrdə uşaqlara baxa bilməyən valideynlər, onlar üçün hara qoyum, necə dəstək olum, gün ərzində qayğı mərkəzləri bəzən görürsünüz ki, rayonlar üzrə yetərincə olmur. Bu baxımdan da Əmək Valideyn Sosial Müdafiə Nazirliyinin bu illik planında var ki, ölkə üzrə bütün rayonlarda, əksər rayonlarda gün ərzində qayğı mərkəzləri açsınlar ki, o valideyn ki, uşağıma gün ərzində baxa bilmirəm, işləməliyəm deyirsə, artıq biz deyək ki, qoyma onu internat evinə, qoyma müəssisəyə, gətir bizim gün ərzində qayğı mərkəzimizə. 8-dən 8-ə sənin uşağı var, yedizdirəcəyik, içizdirəcəyik və baxacaq, sən gedişdə və ailənin gəlirliliyini təmin elə. Bax, bu baxımdan da bir sıra əlavə tədbirlər Nazirlik tərəfindən görüləcək. Çox gözəl plandır, amma bəli, bu mərkəzin nə vaxt açılacağı bəllidir mi? Gün ərzində qayğı mərkəzləri hal-hazırda Azərbaycanın üzrə bir sıra rayonlarda, regionlarda var və bu il və gələn il ərzində bunların sayının bütün ölkə boyu artırılması nəzərdə tutulub. Yəni, söhbət 77 rayon ərazisindən gedir. Doğrudan çox gözəl bir təşəbbüsdür ki, yəni ailə işdə olduğu müddətdə, deyək ki, ailənin bir valideyni, hansı bir valideyni, həmin müddətdə məhz bax bu qurum uşaqları baxır, bütün qayğılarını təmin edir və siz bayaq qeyd etdiniz, çox gözəl bir təşəbbüsdür o da ki, nəyə görə məhz insanların işə cəlb olunması çox dəb halını alıb, belə deyərdim ki, övladlarına biraz baxa bilmirlər, biraz məsuliyyətsizlikdən də bir şey olmamış, necə deyirlər, gətirib dövlət qurumuna, necə deyirlər, belə atırlar, tulduyurlar, təhvil verirlər uşağı ki, get baxa bilmirəm. Amma bu heç də düzgün deyil, təbii, mən belə düşünürəm. Bundan ötürü mən əlavə eləmək istəyirəm ki, yəni bizim ölkəmizin kifayət qədər resursları var ki, az təminatlı ailə gətirib uşağını müəssisəyə vermək istəyəndə biz onu qapıda saxlayaq və deyək ki, səbəb nədir? Az təminatlıq deyil, bizim də həmin ailələrlə
eyni prosesi həyata keçiririk. Astanatlıqdırsa, gəlin, biz o astanatlıqı aradan qaldıraq, amma uşaq sizlə qalsın. Yox, əgər başqa faktorlar varsa, məsələn, ata narkomandı, ana deməli, məsuliyyətini həyata keçirmək istəmirsə, onda bəli, uşaq üçün yaşayış yeri ailə, həmin ailə olmaya bilər. Övladlığa götürmə qaydalarında hansı yeniliklər var və daha nə kimi dəyişikliklər gözlənilir? Artıq məlumatınız var ki, ölkə rəhbərliyinin 27 fevral tarixli qərarından sonra, fərmanından sonra yeni qaydalar hazırlanıb övladlığa götürmə sahəsində. Əmək Valinin Sosial Müdafiə Nazirliyi beynəlxalq ən yaxşı təcrübəni Azərbaycana gətirib bu ilə bağlı və ümumiyyətlə ölkə övladlığa götürmə sahəsində bugünə qədər vahid qaydalar yox idi. Yalnız uçotla bağlı qaydalar var idi. Amma biz bütün prosesi, yəni A-dan Z-yə övladlığa götürmək üçün müraciət edən vətəndaş üçün bütün prosesləri açıq eləmişik, qaydaya salmışıq. Artıq hər kəs bilir ki, onu nələr gözləyir. Burada siz qeyd elədiyiniz kimi ən vacib məqam nədir? Biz uçotu çox sadələşdirmişik. Əvvəllər bir vətəndaş gedib qapılar döyüb sənəd yığırdısa, artıq biz onun yetər ki, müraciət eləsin bizim alt sistemə, övladlığa götürmə alt sisteminə, yəni portala. O müraciətdən sonra artıq biz vətəndaş barəsindəki məlumatları özümüz inteqrasiya edirik digər qurumlardan, təbii ki, vətəndaşın özünün notarial qaydada razılığı əsasında. Bu o qədər sadə olub ki, indi təsəvvür eləyin ki, artıq bizim sistem təzə başlayıb, hələ arada pandemiya oldu. Pandemiya müddətində belə hansı ki, insanlar ev çıxa bilmirdi, amma bizim sistemə evlərindən müraciət edə bilirdilər. Bu əslində bu bizim cənab nazirin əsas çıxışlarında bundan ibarət olur ki, biz xidmətləri elektronlaşdırmalıyıq, proaktivləşdirməliyik ki, insanlar artıq əziyyət çəkməsinlər, hər dəfə evdən çıxmağa ehtiyac olmasın. Bax, uçotla bağlı artıq bizə kifayət edən müraciət gəlib. Məsələ nədir? Qaydaların ən mütərəqqi tərəfi budur ki, biz artıq hər bir müraciət edən vətəndaşı övladlığa götürmək üçün sosial iş prosesindən keçiririk, yolları qiymətləndiririk. Əgər qiymətləndirmədən uğurla keçsələr, treyninglərə, təlimatlara cəlb edirik. Bir ay, hər kəs buradan eşitsin ki, övladlığa götürmək üçün müraciət etmiş, yəni müəssisədən uşaq götürmək istəyən hər bir vətəndaş bir ay ərzində bizim treyninglərə qoşulmalıdır və bundan sonra əgər ona uyğun uşaq müəyyənləşərsə sistem üzərindən, onlar müəssisədə uşaqla iki ay ərzində vaxt keçirməlidirlər ki, uyğunlaşma prosesi tamamlansın. Bu da bitmir. Bundan sonra isə biz o uşağı birdəfəlik övladlığa verilməsi üçün məhkəməyə müraciət etmirik. Əvvəlcə 3 aylıq sınaq müddətində uşağı ailənin evinə yerləşdiririk və bizim mütəxəssislər, sosial işçilər, psixoloqlar tərəfindən həmin ailədəki o uyğunlaşma prosesi ailə mühitində izlənilir. Və yalnız bundan sonra biz uşağın övladlığa götürülməsi barəsində rəy təqdim edirik məhkəməyə. Cəd müəllim, elə yeri gəlmişkən övladlığa götürmədən biz danışırıq, sənədlərdən danışdıq ki, elektronlaşdırılıb. Yəni elektron formada belə tamaşaçımız sual ünvanlayıb ki, o 12 ildə evlidir və qardaşının uşağını övladlığa götürmək istəyir. Bu zaman o hansı sənədləri təqdim eləməlidir? Yaxın qohum, yəni əgər qardaşın oğlundan götürmək istəyirsə övladlığa və qardaşı oğlu arasında onların yaxın qohum övladlığa götürülməsi gedir. Bundan ötürü o yaxınlaşır, qardaşı oğlu, qardaşı ilə birgə, qardaşı və onun həyat yoldaşı, o cümlədən özü həyat yoldaşı və oğlunla birgə yaşayan şəxslər. Yaxınlaşırlar notariusa, övladlığa götürmək üçün müraciət ərizəsi əldə edirlər və salam. Ondan sonra yaxınlaşırlar, yaxınlaşmırlar, gedirlər evlərinə, e-sosial az portalına girirlər, övladlığa götürmə alt sisteminə daxil olurlar və orada ərizələri artıq notariusdan aldıqlarına görə elektron inteqrasiya olduğuna görə dərhal onlar üçün ərizə bölməsi aktiv olur və daxil olurlar və müraciətlərini təsdiq edirlər. Bundan sonra artıq qalan iş bizim departamentin, dost agentliyindəki övladlığa götürmə departamentinin üzərinə düşən məsuliyyətdir ki, onlarla müsahibələr təyin olunur, əvvəlcədən xəbərdarlıq olunur, evlərdə qiymətləndirmə həyata keçiriləcək, maddi məişət şəraitləri yoxlanılacaq və o qardaş oğlunda, oğlunun uşağı əgər qardaş oğlunun evində yox, bu ailədə yaşamaqsa daha məqsədə müvafiqdirsə, biz onun məqsədə müvafiqliyi haqqında da rəy vermiş, təqdim etmiş oluruq. Çox sağ olun, Cəhət müəllim. Təşəkkür edirik gəldiyiniz və suallarınızı cavablandırdığınız üçün. Əziz tamaşaçılar, gedeyim ki, qonağımız Dost Agentliyinin övladlığa götürmə və valideyn himayəsinə məhrum olmuş uşaqlarla iş departamentinin direktoru Cavid Şahmalıyev idi. Bir daha dərin təşəkkürümüzü bildiririk.